Voy, chiqasın tepada patanda. Benim ismim Aygül. Ben namıldar bolğalı 7 ay boldu. Teyzem körp olğandan beri. Bunu neresi tapşırığını işlep buldunuzmu? Hazır işləyirəm. Tapşırığını işlep, ben bakıyorum. Bunlar bolsa benim 2 kızım. Çoğun kızım bolsa 4-cü sınıf oxuydu. Kiçik kızım sel kiçik. O daim acısının aldıda kepsizlik kıldı. Mən tapşırıq işləyirəm. Kafaları tanışmalı. Acıq getməyəm. Çox şey qoyum aytınız nə tapılır? Sizin neymanınız? Tikələr də var. Benim yoluşum hazır bir dehqanlar həmkarlıq kooperativ açdım. Ben bu yoluşum bilen tam həmkarlaşman. Bizning asosli setib chiqarganimiz o'rik bilan nashbut. Bu yer o'riklarning setlashini yaxshi bo'ldi. Ya'ni ko'p miqdorda o'riklardan qurtib oldik. Mana Şinjan xalqi. Bizning bugunning aqishmichi intayin yaxshi. Güzel bu aqishmish qaqaninki to'g'ri setilish ba'zi intayin yaxshi bo'ldi. Biz bu qaqan sutini yaxshi ko'tarib, to'g'ri setilishini yaxshi ko'tarib Bu yıl örüklerden setip 100 neçe min kirim kıldık. 9. ayının ahırları yine neşbitlik beyğimiz pişirdi. Baba, sen koyda yoğurtçiliğine var bak. Yo'qlardan topib ko'ray. Ama şu neşmutluq bağının həmmisi mənim neşmutluq bəyğim oldu. Hadi, ben artık